Bəli, biz hal-hazırda 44 günün zəfərimizə həssədilən Zəfər Yarmarkasındayıq. Bildiyiniz kimi Zəfər Yarmarkası 29 oktyabrdan etibarən təşkil olunub ki, artıq bu gün, yəni 9 noyabr Zəfər Yarmarkasının son günüdür. Siz bura gələrkən müxtəlif stendlər görəcəksiz burdakı. Elə bu stendlərdə həm satış, həm də sərgilər həyata keçirilir. Satış stendlərində müxtəlif şirkətlərə məxsus qida məhsulları, həmçinin qida məhsulları ilə yanaşı müxtəlif kitablar və müxtəlif suvenirlər də həy satışlara həyata keçirilir. Bəli, siz bu marağa Zəfər yarmarkasından xatirə olaraq bir suvenir almaq istəyirsinizsə, yerli ustalarımız tərəfindən hazırlanan bizim Qarabağımıza məxsus, xarı bülbülə məxsus və Şuşaya məxsus müxtəlif suvenirlər də ala bilərsiniz. Həmçinin bundan başqa müxt burada müxtəlif sərgilər və müxtəlif layihələr də həyata keçirilir. Məsələn, bu layihələrdən biri Əskərə məktub layihəsidir ki, siz bura gələrkən bu layihədən də yararlana bilərsiniz. Səhər saatları olmasına baxmayaraq, səhər saat 11-dən etibarən ə, artıq insanlar burada axın edirlər və bu zəfər yarmarkasına burada müəyyən şəkillər çəkdirirlər, ianələr edirlər. Həmçinin o da qeyd etdim ki, Yaşat fonduna iyanə edilən, yəni burdan ə, toplanan bütün vəsait Yaşat fonduna iyanə edilir və Yaşat fondundan da iyanə edilən bütün bu məbləğlər şəhid ailələri və qazilərimizin sağlamlığı üçün istifadə olunacaq. Təbii ki, bizə yarmarka tam bitmədiyi üçün ə nə qədər məbləğin toplandığını demək ə, mümkün deyil. Bəli, bu gün Zəfər yarmarkasının son günüdür. Əgər hələ də gəlməmisinizsə, bu Zəfər yarmarkasına gəlib burdakı burda müəyyən ə, keçirilən konsert proqramları ilə, satışlarla, sərgilərlə tanış ola bilərsiniz. Bəli, bu gün son gün olduğu üçün artıq son günlə bağlı hazırlıq işləri davam etdirilir ki, bu hazırlıq işlərində bəli, axşam ə, müəyyən konsert proqramları, şou proqramları həyata keçiriləcək. Onu da qeyd etmək istərdim ki burada ən çox diqqət çəkən hissələrdən biri də Müdafiə Nazirliyi tərəfindən e, bura gətirilən döyüş texnikaları və silah sursatlarıdır ki, bu döyüş texnikaları da elə 44 günlük zəfərimizə istifadə olunan döyüş texnikalarıdır ki, bu da vətəndaşlarımızın ən çox marağını çəkən hissələrdən biridir. Bəli, qeyd etdiyim kimi bu gün Zəfər Yarmarkasının son günüdür və artıq gördünüz kimi arxa hissədə, səhnə hissəsində hazırlıq işləri davam etdirilir ki, gəlməyən vətəndaşlarımız varsa, gəlib burada müəyyən şou proqramları dinləyə, müəyyən konsertləri dinləyə bilərlər. Mənim isə hələlik çatdıracağlarım bu qədər. Təşəkkür edirəm lütfərin ətraflı məlumatı üçün.